Azərbaycanda rəqəmsal idarəetmədə süni intellekt əsaslı texnologiyaların tətbiqinin sürətləndirilməsi, dünya ölkələrinin təcrübəsi ilə tanışlıq gələcək nəsillərə ixtisas seçimində mesajların ötürülməsinin əsas istiqamətlərindəndir. Yeni çağırış və gələcək baxışların müəyyən olunması da süni intellekt ekosistemi sayəsində marağı artırır. Bunu Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin elektron Hökumətin İnkişafı Mərkəzinin fəaliyyətinin 4 illi münasibəti ilə təşkil olunan görüşdə bildirilib. Həmçinin həyata keçirilən layihələr haqqında məlumat verilib. MyGov'da bugünləri 880 min istifadəçi var. Vətəndaşlar rəqəmsal formada özlərinə aid olan məlumatları onlayn şəkildə görə bilirlər. Vətəndaşların rahatlığı üçün EGOV, MyGov, Asan Ödəniş və digər önəmli portallarımızın bir nöqtədə, bir mərkəzdən vahid formada inteqrasiyası və super portal formasında vətəndaşlara çatdırılması istiqamətində işləyirik. Yaxın vaxtlarda bunun ictimai müzakirəsini də çıxaracağıq. İctimai müzakirədən sonra artıq konsepsiyanın icrasına başlayacağıq.